Deputat Agil Abbas Müdafiə Nazirliyinin hərbi hospitalının fəaliyyətini tənqid edib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, o bildirib ki, tez-tez mətbuatda qazilərin şikayətlərini eşidir. Həmin qazilər hərbi hospitala rayonlardan gəlirlər, avtobusda işləmir, məcbur taksi ilə gəlirlər. Hospitalda bir dənə resept yazırlar və deyirlər ki, dərmanları özünüz alın. 5 aydır müharibə bitib, bəzilərinə hələ də əlilliyi verilməyib. Hansı pulla alsınlar? Hərbi hospitalında fəaliyyəti qənaət bəxş deyil. Biraz müalicə edən kimi deyirlər gedin evə. Halbuki, Daxili İşlər Nazirliyinin hospitalında bu cür məsələlər yaxşıdır. Müdafiə Nazirliyi ən çox vəsait ayrılan təşkilatdır. Üstəgəl, orada vətəndaşlar tərəfindən ianələr də olur. Niyə Müdafiə Nazirliyinin hospitalı qazilərlə ciddi məşğul olmur? O boyda hospital tikilib. Niyə bu cür hospitalda müalicə əvəzinə qazilərimizi xaricə göndərirlər? Deməli, orada həkim korpusunu gücləndirmək lazımdır. Müdafiə Nazirliyindən xahiş edirəm ki, arada hospitala gedib, orada müalicə olunsun deyə Agil Abbas əlavə edib.